Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün növbəti sertifikasiya dəstək sınaq suallarımızın izahı olacaq. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Əgər şi, sizlər də sertifikasiya imtahanında uğur qazanmaq istəyirsinizsə, YouTube kanalımız üzərindən Seymur Rəfiyev sertifikasiyaya dəstəy yazaraq Ə bir sadəcə 20-ci dəstəy sınağımızdır. Bura qədər bütün sınaqları işləsəsaz riyaziyyat dərəsə heç bir çətinliyiniz olmayacaq. Eyni zamanda həm miq, həm sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri bizim sınaq qruplarımızdan yararlana bilərlər. Hər həftə sonu yeni sınaq qrupumuz açılır. Qoşulub bir dəfə ödəniş etməklə 100-dən çox sınaq onların izahlarını əldə edə bilərsiz. E, i̇stəyənlər 051 644 31 54 nömrəsinə yazaraq ətraflı məlumat əldə edə bilər. Keçən suallarımıza ilk sualımız elədi ki, 70 vurulsun 4 < a + 120 müqayisəsində a-nın yerinə yazıla biləcək ən kiçiy ədədin rəqəmləri cəmini tapın. İlk öncə 70-i vuracağıq 4-ə. 280 < a + 120-dən. 120. Ə 120. e, növbəti dəfə a-nın yerinə elə bir ədəd yazmalıyıq ki, 280-dən e, həm onların cəmi 280-ə böyük olmalı, e, bir vahid və yaxud e, ən kiçik ədəd əldə eləyək. 280-dan çıxaram 120-ni. Qaları 160. Əgər a-nın yerinə 160 yazsaq bərabər olacaq. A-nın yerinə ən kiçiyədə tapmaq üçün 160-ın üzərinə 1 gəlirik. Olur 161. Və bu şərti ödəyən 161-dir ən kiçiyədə a-nın yerində. Cavabımız oldu 161. 1 üzərinə gəl 6 üzərinə gəl 1 və cəm neçə eləyəcək? 8 eləyəcək. Cavabımız olacaq C variantı. Növbət sualımız ikinci sualdır. Turistlər 1-ci gün uzunluğu 360 kilometr olan yolun 1/4 hissəsini, 2-ci gün isə qalan yolun 9/5 hissəsini getdilər. Qalan yolun uzunluğunu tapın. E, məsafəmiz nə qədərdi? 360 kilometr idi. Bunun 1/4-ünü gediblərsə, yəni normalda 90 kilometr geddilər. Və 360-dan 90-ı çıxıram. Qalıb yerdə 270 kilometr. 270 kilometrinin də 9da 5 hissəsi. Və 270-in 9da 5-ini tapıram. 9-a bölüb 5-ə vursam 150 kilometr eləyir. Bu birinci günüdür, bu ikinci gün gedib, ikinci hissəni gedib artıq. Üçüncüdə isə 270 kilometrdən 150-sini getdi, qaldı yerdə 120 kilometr. Demə bizdən qalan yolun uzunluğunu soruşurdu. Bu da olacaq cavabımız B variantı. Növbəti sualımız 3-cü sualdır. Aralarındakı məsafə 570 kilometr olan iki şəhərdən eyni vaxtda qarşı-qarşıya iki avtomobil çıxır. Onlardan biri 64 saat sürətlə 192 kilometr yol gedərək ikinci ilə qarşılaşır. İkinci avtomobilin sürətini tapın. İlk öncə burada ikinci avtomobilin birinci avtomobil 192 kilometri 64 sürəti ilə gedib 3 saat yoldu olub. 3 saat. Və 570-dən eyni vaxtda hərəkət ediblər. 570-dən çıxıram 192-ni. Qalır 378 kilometr. Və 378 kilometri əgər avtomobillər eyni vaxtda gediblərsə, bu da 3 saatda gedəcək. 378-i 378-i böləcəyik 3-ə. Bu da olacaq 126. Deməng digər avtomobilin sürəti 126 kilometr böl sürət olacaq saat. Cavabımız olacaq D variantı. Növbət sualımız 4-cü sualdır. Düzbucaqlı formasında otağın ölçüləri 9 metr və 8 metrdir. Bu otağın hər tərəfindən 50 santimetr məsafətə xalça sərdilər. Boş qalan hissənin sahəsini tapın. Deməli düzbucaqlı formasındadırsa, e, buranı 9 yaza, buranı 8. İlk öncə otağın sahəsini tapaq. 9 u vururam 8-ə, 72 metr eləyir. 72 metr kvadrat sahib belədir otağın. Hər tərəfdən, bax burdan 50 sm, burdan 50 sm və dörd tərəfin dördündən də 50 sm çıxacağıq. İki uzunluğun payını alır, iki enin payına. Bunları çevirərik nəyə? Santimetrə. Yazaram 900 sm - 50 - 50. 800 qalır. 800 də olacaq 8 metr. 8 metr. İkinci halda 800, yəni enindən söhbət gedir. 800 santimetrdən 50-ləri çıxırıq. 50 və 50. Qalır nə qədər? 700. Bu da elədi 7 metr. Tapdıqlarımız isə xalçanın tərəfləridir. O zaman 8-i vuraram 7-yə, olacaq 56 metr kvadrat. 56 metr kvadrat xalçanın səhrlən hissəsidir. Boş sahəni soruşursa 72-dən 56-nı çıxacağıq. Da arada qalacaq 16. 16 metr kvadrat. Cavabımız olacaq E variantı. Növbəti sualımız 5-ci sualdır. Bağçada 38 uşaq var. Onlardan 18 idmanla, 24-dür rəqslə. 8-i hər ikisi ilə məşğul olursa, idman və ya rəqslə məşğul olanların olmayanları neçə nəfərdir? Həm bağçada 38 uşaq var. Onlardan 18-i idmanla, 24-ü rəqslə məşğuldur. 8-i hər ikisi ilə məşğuldur və məşğul olmayanları bizdən. Məşğul olmayanları tapaq. Demə idmanla məşğul olanlar 18 nəfərdir. Raqsla məşğul olanlar 24 nəfərdir. Gəlin bunları toplayaq. 18-in üstünə 24 gəlirəm, olur 42. Və 42-dən çıxırıq 8-i. Hər ikisinin ortaq olanları. Qalır 34. Bağçadakı uşaqlarda 38 nəfərdir. 38-dən 34-ü çıxırıq, qalır 4 nəfər. Ordadakı o 4 nəfər heç biri ilə məşğul olmayan, yəni nə idman, nə də rəqslə məşğul olmayan e, uşaqlardı. Cavabımız olacaq B variantı. Növbəti sualımız 6-cı sualdır. Tənliyi həll edin, x-in rəqəmləri cəmini tapın. İlk öncə baxaq. Deməli 19-u vuracağıq 5-ə. 19-u çünki bölməlidir. 19-u 5-ə vuran da olacaq 95. 95-dən 1 95-in üstünə 1 gələcəm. Çünki çıxmadı burda. Olacaq 96. 96. 96-nı böləcək 4-ə. 24 24-dən 4-ü çıxacaq. Pluslu qarşısında olacaq 20 və 20-ni 5-ə böləcək, qalacaq 4. Deməli x - 23 = 4. x özü də bərabərdir 4 / 23-ə, olacaq 27. 27 bizdən də bunun tənliyin rəqəmləri cəmidir. 2 + 7-mi bizə verəcək 9. Cavabımız olacaq D variantı. Növbəti sualımız 7-ci sualdır. Deyir ki, 46AB95 rəqəmli ədədi minliklərə qədər yuvarlaqlaşdırdıqda ədəd 399 vahid azalarsa, A ilə B-nin ədədinin cəmini tapın. Yazıram. Deməli 46AB95 Əgər çü yuvarlaqlaşdırırıqsa, ədəd azalırsa, deməli bu minliklərə qədər, bura qədər yuvarlaqlaşdırsaq, olacaq 46000. 46000 və 399 vahid azalırsa, a ilə b-nin yerində, b-nin yerində 3 ilə 9-dur. Əslində bu tipli misallarda elə cavabı vermiş olur. Sadəcə olaraq biz bunu həll eləməliyik. 3 ilə 9-un da cəmi bizə verəcək 12. Sualımız D variantı. Növbət sualımız 8-ci sualdır. Bir işin yarısını Əli 8 saatda bitirir. Həmin işin 1/4 hissəsini Emil 6 saatda bitirir. Hər ikisi eyni işdə 6 saat işlədikdən sonra Əli işi tərk edir, qalan işi Emil neçə saatda yerinə yetirir? Normalda Əli işi görür, yarısını 8 saata görsə, tam olacaq 16 saat. Həmin işin 1/4 hissəsini Emil 6 saata bitirirsə, Emil 4-ü vuracağıq 6-ya, bu da olacaq 24. Yəni biri 16 saata bitirir, biri 24 saata. İndi baxaq, həm 16-ya, həm 24-ə ortaq bir bölən gətirək. Yəni işimizin miqdarı olsun 48. 48-i bölsək 16-ya 3 düşəcək. Bu 50-nin gücüdür. 48-i 24-ə bölsək 2 düşəcək. Bu da M-nin gücüdür. Və indi nə edirik? 3-nə 2-ni toplayırıq, vururuq neçə saatda? 6 saatda. 3 də 2 5, 6-nın 30. Otuz. İşdən 30-un artıq işləyiblər. Və 48-dən çıxırıq 30-u, yerdə qalır işimizdən 18. Emil işləyəcək bu işi. 18-i böləcəyik 2-yə, düşəcək 9. Cavabımız olacaq C variantı. Növbət sualımız 9-cu sualdır. 6 ədədinin ədədi ortası 18, 3 ədədinin ədədi ortası 21 olarsa Bu 9 ədədin ədədi ortasını tapın. İlk öncə 6 ədədin ədədi ortası 18 isə 6-nı vurarıq 18-ə. Bu bizə verir 108. Sonra 3 ədədin ədədi ortası 3-ü vurarıq 21-ə. Bu da bizə verir 63. 108 üzərinə gəl 63 bölünsün 6 + 3-ə. Çünki cəm 9 ədəddir. Toplasaq olacaq 171 bölünsün 9-a. Bu da verəcək bizə 19. Deməli bu ədədlərin ədədi ortası 19-a bərabərdir. Növbəti sualımız 10-cu sualdır. Perimetri 54 santimetr olan bərabər tərəflı üçbucağın bir tərəfinə bitişik kvadratın perimetri neçə millimetrdir? Biz perimetri 54 santimetr isə bərabər tərəflı üçbucaqdan 54-ü bölərik 3-ə. Deməli düşəcək 18 santimetr. Və kvadratın üzərində qurulmuş e bərabər tərəfli üçbucaqdır. Demək, kvadratın tərəfi necədir? 18 santimetrdir. Və bizə deyir ki, kvadratın perimetri neçə millimetrdir? 18 santimetrimizi çevirsək millimetrə, bir daha sıfır artarıq, olacaq 180 millimetr. Və 180 millimetrdə kvadratın perimetrin 4a düsturu ilə tapırıqsa, onda 4-ü vuraraq 180-ə. Bu da bizə verəcək 720 mm. Cavabımız D variantı. Növbət sualımız 11-ci sualdır. Samir'in yaşı Həsənin yaşının 4 mislinin, 4 qatının 4 vahid azıdır. Yəni Samir'in yaşı Həsənin yaşının 4 qatından 4 vahid azdır. Samir və Həsənin yaşları cəmi 66 olarsa, Samirin neçə yaşı var? Samir var, bir də Həsən var. Həsən x yaşdadır, Samir isə 4x-u bir də minus 4 yazacağıq. Çünki deyir ki, 4 qatından 4 vahid azdır. Və bunların yaşların cəmi 66dsa, x + 4x - 4 = 66. 5x = 70-ə, çünki toplayacağıq, x də bərabərdir 14-ə. 70-i 5-ə böldük, 14. Sonra bizdən kimin yaşını soruşurdu? Həsənin, e, Samirin neçə yaşı var? Samirin yaşı 14-ü. 14-ü burarıq 4-ə və 4 çıxarırıq. 56-dan da 4 çıxanda 52. Cavabımız C variantı. Növbət sualımız 12-ci sualdır. Boyu 54 santimetr olan bitki Həftədə 5 santimetr uzanır. Boyu 26 santimetr olan ikinci bitki e, həftədə 9 santimetr uzanır. Neçə həftədən sonra bitkilərin boyları eyni olar? İlkincə bir bitkimiz var, 54, biri isə 26-dır. 54-dən 26-nı çıxsam, aradakı fərq qalacaq 28. Və həftəlik bunların fərqlərinə baxaq. Biri 9 sm bu uzanır, biri də 5 sm. Bunların arasındakı fərq 4 smdir. Və 28-i böləcəm 4-ə. Düşəcək 7 həftə. Deməli 7 həftədən sonra boyları bərabər olacaq. Cavabımız B variantı. Növbəti sualımız kater məsələsidir. Kater göldə 4 saata 76 kilometr yol getdi. Çayın axma sürəti 5 kilometr/saat olarsa, katerin çayın axını ilə 6 saata getdiyi yolu tapın. Biz katerin 1 saata getdiyi yolu tapmalıyıq. 76-nı bölürəm 4-ə. 76-nı 4-ə böləndə 19. Katerin öz sürətidir bu. Çayın axma sürəti 5dirsə 19-un üzərinə 5 gəldirəm, olur 24. 24. Və bu 24 çayın axını ilə olan sürətidir. Və bizə deyir ki, 6 saata 24-ü də vurarıq 6-ya. Olacaq 144 kilometr. Cavabımız C variantı. Növbət sualımız 14-cü sualdır. Saat 9:00-da məktəbə çatmalı planlaşdıran Əli, saat 8:49-da yolun 3/2 hissəsini getmişdi. Əli eyni sürətlə davam edərək planlaşdırdığı vaxtdan 3 dəqiqə tez məktəbə çatmışsa, Əli bütün yola neçə dəqiqə vaxt sərf etdi? Bu adam 9:00-da məktəbə çatacaqdı, amma 3 dəqiqə tez çatır. Yəni çatır 8:50-dir. 8:57-dən yolun 3/2 hissəsində olduğu müddəti çıxıram. 8:49-u çıxıram. Və aradakı fərq 8 dəqiqə olur. E, deməli 8 dəqiqə. Bu adam yolumuz 3 hissədən ibarətdir. 1, 2, 1, 2, 3 hissə. Sonuncu hissəni 8 dəqiqə gedibsə, deməli bütün hissələri 8 dəqiqə gedib, çünki eyni sürətlə gedib. 3 səkkizin 24 dəqiqə. Bütün yola 24 dəqiqə zaman xərcləyib. Cavabımız D variantı. Növbət sualımız 15-ci sualdır. Çevrənin diametrinin 8 mislinindən radiusun 7 mislini çıxdıqda 45 santimetr olar. Bu çevrənin diametrini tapın. Deməli, çevrənin diametrini 8 misli. Çevrə çəkək. Bunun diametri bura qədər radiusdur, bu da isə diametr tam. Diametr özü bərabərdir 2r-ə. 2 2 radiusa. Diametrinin 8 misli, yəni 2-ni vururam 8-ə, olur 16r. Er. 16r-dən radiusun 7 mislini 16r-dən çıxıram 7r-i bərabər edirəm 45-ə. 9r = 45, r er də bərabərdir 5. Və bizdən çevrənin diametrini soruşur. 5-i vururam 2-yə, 5-i vururam 2-yə 10 santimetr. Cavab variantlarımda 10 santimetr yoxdur, o da bərabərdir 1 desimetrə. Cavabımız oldu D variantı. Bu tipli videoların davamlı olmasını istəyirsinizsə kanalımıza abunə olun və video izahları bəyənib müəllim yoldaşlarımızla paylaşmalı unutmayın. Sağ olun, salamat qalın.